İxtisas seçimində çətinlik çəkən insanlar diqqətlə bu videoya baxın. Videonu saxlayın, ekran görüntüsü alın, nə eləyirsiniz eləyin, amma bu dediyim ixtisasları yaddan çıxarmayın. 2 ildən sonra bu videoda dediklərimi yada salıb peşman olmaq istəmirsinizsə, qulaqlarınızı açıb eşidin. İndi 5 ixtisas deyəcəm və 5-cindən başlayıb ən vaciblisinə qədər keçəcəm, hazır olun. Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Emin Vəlixanov təhsil, təcrübə, inkişaf mövzularında video görməyi istəyirsinizsə, kanala abunə olub videonu bəyənin və dostlarınızla paylaşın, keçək belə bir vacib məsələyə. Demək olar ki, hər dəfə bu sual gəlir ki, hansı ixtisası seçəcəyinə qərar verə bilmir şagirdlər ya tələbələr. Hətta bəzi tələbələr hazır ki, təhsilini dondurub yenidən başqa ixtisasa başlamağa da hazırdır. Çünki əvvəl seçdiyi ixtisas indi görür ki, nə ona həvəsi var, nə də bu ixtisasın gələcəyi. Əslində belə düşüncədə olmaq çox yaxşıdır. Çünki sən artıq inkişaf eləmsən və 1-2 il əvvəlki düşüncədə deyilsən. Ya da ixtisası öz seçiminlə seçməmsən deyə, indi bunu dayandırırsan. Hər bir ehtimalda öz gələcəyini düşünməyin çox yaxşı haldır. Dəstəkləyirəm səni. Başlayaq ixtisas siyasına. 5-ci ixtisas Geopolitics ixtisasıdır. Yəni sizin oxuduğunuz beynəlxalq münasibətlərin daha üstün səviyyəsidir. Çünki özündə görürsən ki, bu ixtisası bitirib arxasınca gedən ya gedə bilən az adam var. Çoxu ya gedir insan resurslarına işə düzəlir, ya da bankda işləyir. Bəzi insanlar da var ki, az faiz təşkil eləyir, özünü inkişaf etdirmək üçün xaricdə təhsili düşünüb Avropa parlamentində internşiplərə qoşulub, təcrübə yığdıqdan sonra yaxşı gələcək yarada bilir. Amma bu ixtisas köhnəli vardır. Geopolitics nə öyrənir deyim. Ölkələrin yerləşməsinə uyğun olaraq siyasi və iqtisadi münasibətləri araşdırmaq, təbii resursların ölkələr arasındakı münasibətlərə təsiri, hərbi strategiya, əməliyyatlar və s. haqqında öyrənən ixtisasdır. Xüsusilə bu son illərdəki müharibələrə fikir vermisənsə, təbii resurslar üzərindədir. Taxıl, alüminium, kobalt, natrium və s. üstündə ölkələr qarışıb bir-birinə. Deməli, bu ixtisasda peşəkar olan birilərinə daha çox ehtiyac yaranır. 4-cü ixtisas, Neuroscience və ya Neuroplasticity ixtisas sahəsi. Əsasən psixologiya və tibb elmini bir arada cəmləşdirib. Düzdür, bu ixtisası əldə etmək çox güc, savad və həvəs tələb edir. Çünki beynin hansı gücə malik olduğunu öyrəndikdən sonra bunu başqalarına da tətbiq etmək, onları da buna inandırmaq asan işdir. Uzun müddətdir ki, bu sahə ilə maraqlanan biri kimi deyirəm ki, həqiqətən beynimiz bizim sahib olduğumuz ən güclü orqandır. Əvvəlcə özü səndən asılı olmadan inkişaf eləyir. Sən özünü inkişaf etdirdikdən sonra isə beyin gücünə sahib olub onu idarə eləməyə qadir olursan. İndi bu barədə çox danışmaq istəmirəm, mövzumuz ixtisaslardır. Amma istəsəniz, bu barədə də videolar hazırlayaram. Manifestation, Law of Attraction və s. Keçək 3-cü ixtisasımıza. İnanmaq çox çətin olsa da, hazırda ölkələr insan saçından 100 min dəfə incə olan tranzistorların əmələ gətirdiyi çiplər üzərində müharibə aparır. Bəli. 3-cü ixtisas chip manufacturing və ya semiconductor sahəsinə aid olan ixtisaslardır. Elektronikaya aiddir, amma spesifik sahədir. Sonuncu Tayvan və Çin müharibəsində də yəqin ki, nəticə çıxarmışsınız ki, çox balaca bir ölkə olan Tayvan dünyanın 90%-ni çiplə təmin edir. Hazırda sənin əlindəki telefon, evdəki laptop, TV, mənim bu videonu çəkdiyim cihazların hər birində Tayvanın istehsal etdiyi mikroçiplər mütləq ki var. Avropa parlamentində də artıq 2 ildən çoxdur ki, bu məsələ müzakirə edilir. Çindən, Tayvandan asılılığı azaldıb, Avropa Birliyində bir ölkənin çip istehsal etməyi təmin olunsun. Amma bir məqam da var. Dünyanı Tayvan çiplə təmin etməyi üçün yeganə ölkə olan Niderlandda ASML şirkəti bu çipləri hazırlayan EUV litografi maşınlarını istehsal edir. Niderlanddan başqa bir ölkə yoxdur. Yəni, bu sahəni analiz eləsən, biləcəksən ki, həqiqətən sən bu ixtisasda bacarıqlı, savadlı biri olsan, nələr edə bilərsən. 2-ci ixtisas. Hamının bir ara oxuduğu ixtisas var idi, sənayenin təşkili. İndi görürsünüz ki, artıq maraq da yoxdur ona. İxtisasın adını deməmişdən əvvəl bir məlumat da verim sizə. Azərbaycanda çox adam MBA oxuyur, fərqi yoxdur, bakalavr nə oxuyub, amma ixtisasını bəyənmirsə gedir MBA oxuyur. Əslində bilmir ki, bu MBA nə deməkdir. Xarici ölkələrdə MBA o adamlar oxuyur ki, bakalavr ixtisasına aid özünə biznes qurmaq istəyir, ya həmin ixtisasa aid menecment sahəsində işləmək istəyirsə, ona görə gedib MBA götürür və həm əlaqələrini genişləndirir, hansı ki networking deyirik buna, həm də bu ixtisasa dərs deyən müəllimlər, professorlar bir çox hallarda sahibkar, biznesmen olurlar və həmin tələbələrə müəllim kimi yox, mentor kimi davranırlar və inkubator proqramına çevrilir bu dərs. Nəticədə də tələbələr bu mentorlardan real biznesi necə idarə etmək olar, onu öyrənir.
Yəni MBA siz düşündüyünüz kimi deyil, diqqətli olun. Da mühəndislikdən sonra MBA edib gedib HR işləməyə ehtiyac yoxdur. İndi ixtisasın adını deyim. Supply Chain Management. Pandemiyadan qabaq az hallarda adamlar supply chain barədə məlumatlı olub danışırdı. İndi amma hansı podkasta qulağı asırsan, hansı mentorun proqramını götürürsənsə, orada supply chain haqqında mütləq ki danışılır. Bax, əgər sən gələcəkdə sahibkar biznesmen olmaq istəyirsənsə, ən başlıca supply chain və logistik mütləq və mütləq bilməlisən. Əgər bunu necə idarə edildiyini bilmirsənsə, unut biznesdə uğur qazanmağı. O qədər yəni vacibdir bunu bilməyin. Çünki sənin biznesin lokal olaraq ancaq işləsə, az qazanc əldə edəcəksən. Məcbursan qlobala çıxasan və bunun üçün də sənin güclü supply chain management biliyin olmalıdır ki, uduzmayasan. Hazırsızsa keçək sonuncu və ən vacib sahəyə çevriləcək ixtisasın adına. Yadınızda su uşaq vaxtı filmlərə baxırdı, uçan maşınlar, robot evlər filan. İndi görürsən ki, Dubai'da da necə animasiyalar düzəldirlər. Əslində getdikcə bu reallığa çevrilir. Bu ilin əvvəlində İngiltərədə belə bir xəbər çıxmışdı, bilmirəm oxumusuz yoxsa yox, 15 dəqiqəlik şəhər konsepti. Hər bir şey sürətlə baş verir bu şəhərciklərdə. Artıq insanların bu şəhərlərə köçürülməsi üçün çağırışlar da başlayıb. Düzdür, bunun əksinə çıxan insanlar da var ki, protest edirlər. Ümumi olaraq, bu 15 dəqiqəlik konsept odur ki, hər bir şey sənə yaxın olur. Gündəlik gedib gəldiyin yerlər hamısı sənə 15 dəqiqəyə baş verir. Adamın ağlını uçurur bu ideya, nə qədər qorxunç səslənsə də. Amma siyasətdən keçək indi ixtisasa. Bu ixtisasın adı Urban Planning and Smart City Development-dir. Smart şəhərlər deyəndə təbii ki, IoT qurğular, radio protokollar, şəhər salma və s. hər biri buna daxildir. Bir qədər araşdırma eləsən, sənə hansı sahəsi daha uyğundursa öyrənə bilərsən. Əgər istəsən, sənin üçün rahat olsun deyə, mən də video çəkə bilərəm, rəydə qeyd eləsən. Yaxşı, videonu çox uzatmayaq, cəmaat 15 dəqiqəlik şəhərə köçürsə, biz də bu videonu 15 dəqiqə eləmək məcburiyyətində döyürük. Əgər növbəti təhsil dərəcəsini xarici ölkələrdə davam etdirmək istəyirsənsə, rəydə sənin üçün link var. Keçid edib xarici təhsil üçün ödənişli mentorluq proqramına yazıl və ölkələrin, universitetlərin araşdırılmağı, təqaüd proqramlarının tapılmağı, akademik məktubların yazılmaq qaydası və s. hər biri haqda məlumat verib müraciətə hazırlaşdırım. Növbəti xaricdə təhsil alan tələbələrimdən biri də sən ol. İnanıram ki, sizə çox böyük bir təsiri oldu bu videonun. Artıq öz ixtisasınıza və gələcək kariyeranıza daha fərqli baxacaqsınız. Uğurlar hər birinizdə, növbəti videoda görüşənə dək hələlik.